Aşura ziyaretnamesi. İmam Sadık aleyhisselam Səffana buyurmuşdur: Hər kim bu ziyareti oxsa, hacetleri rəva olunar. Hər kim bu ziyareti onun fəzilətli vaxtında, sübh namazından sonra və gün çıxmamışdan qabaq oxsa, ona həm ahirətdə savab verilər, həm də onun bu dünyadakı hacetleri qəbul olunar. Kim Aşura ziyarətinə oxsa, qiyamət günündə istədiyi şəxsə şəfayət edər. Aşura günü oxunan İmam Hüseyn əleyhissalamın bu ziyarətnaməsi, zülümlə barışmayıb haqqın sorağına çıxan bir insanın fəryadıdır. Bu ziyarətnamədə insan haqsızlıqla barışa bilmədiyini və haqq ədaləti bərpa etmək istəyini dilə gətirir. İctimai problemlərin kökünü və onların həllini axtarmaq üçün insanı düşündürən bu ziyarətnamə, eyni zamanda insanı öz daxili islahına yönəldir. Təsadüfi deyil ki, burada insaniyyət zirvəsi olan Peyğəmbər Salavatullah və onun əhli beytinə məhəbbət, tarixin ən rəzil şəxslərinə qarşı nifrətlə yanaşı ifadə olunur. İmam Baqir əleyhissalamdan nəql olunan Aşura ziyarətnaməsinin mətni belədir: Salam olsun sənə, ey Əba Əbdillah. Salam olsun sənə, ey Peyğəmbər oğlu. Salam olsun sənə, ey Allahın seçilmiş bəndəsinin seçilmiş oğlu. Salam olsun sənə, ey möminlər sərvəri və vəsilər ağası, Əlinin oğlu. Salam olsun sənə, ey xanımlar xanımı, Fatimənin oğlu. Salam olsun sənə, ey özünün də, atasının da qanı Allaha məxsus olan, sənin qanın hələ yerdə qalıb. Salam olsun sənə və sənə fəda olan ruhlara. Mən var olduqca, zaman axdıqca, Allahın salamı olsun sizə. Ya Əba Əbdillah, sənin qəmin bizi yandırıb yaxır. Sənin müsibətin bizə və bütün İslam əhlinə ağır gəlir. Bu müsibət göyləri və göy əhlini bürüyüb. Allahın lənətinə gəlsin siz əhli beytə qarşı zülm adətinin əsasını qoyanlara. Allahın lənətinə gəlsin layiq olduğunuz mövqeyi sizə yaraşdırmayanlara və Allahın verdiyi uca rütbənizi küçümsəyənlərə. Allahın lənətinə gəlsin sizə qətli rəva görənlər və bu zülmün baş tutmasına imkan verənlər. Onlara, onların yolu ilə gedənlərə, onlara tabi olanlara və onların dostlarına qarşı çıxaraq Allahın və sizin yanınızda dururam. Ya Əba Əbdillah, şübhəsiz qiyamətə qədər sizinlə sülh edənlərin yanında, sizinlə vuruşanların isə qarşısında duracam. Allahın lənətinə gəlsin Ziyad və Mərvanın soyu. Allahın lənətinə gəlsin bütün Əməvi soyu. Allah Mərcanənin oğluna lənət etsin. Allah Ömər İbni Səhərdə də lənət etsin. Allah Şimrə də lənət etsin. Allah lənət etsin sənin üzərinə silah çəkmək üçün can fəşanlıqla atlarını yəhərləyib, üz gözünü bağlayıb döyüşə gedənlərə. Atam anam sənə qurban olsun. Müsibətin məni elə yandırır, elə yandırır. Allah səni uzatdı, mənə də sənə bağlanmaqla ucalıq verdi. Bunu mənə nəsib edən Allahdan istəyim odur ki, Muhammedin soyundan olan Müzəffər imamla birlikdə sənin işini tamamlayım ki, qanın yerdə qalmasın. Allah Peyğəmbər və onun soyuna xeyir bərəkət versin. İlahi, dünya və ahirətdə sənin hüzurunda Hüseynlə birlikdə olmağı mənə nəsib et. Ya Əba Əbdillah, Allaha, onun Peyğəmbərinə, möminlər sərvər Əliyə, Fatiməyə, Həsənə və sənə üz tutub gəlmişəm. Sənə olan sevgi və dostluğumla sizə yaxın olmaq istəyirəm. Sənə qınayanlara və üstünə silah çəkənlərə qarşı olmaqla sizin yanınızda yer almaq istəyirəm. Aman, siz əhli beytə qarşı zülm və rəhimsizliyin kökünü qoyanların əlindən.
Allah və Peyğəmbər huzurunda elan edirəm ki, zülmün bünövrəsini qoyub üzərində zülm binası quranlardan, sizə və tərəfdaşlarınıza əzab əziyyət verənlərdən bizaram. Onlardan qəzəbli halda üzümü Allaha və sizə tuturam. Allahım və sizin yanınızda olmaq üçün sizə və dostlarınıza olan məhəbbətimi gətirmişəm. Sizi sevirəm deyə düşmənlərinizdən, sizinlə savaşanlardan, onların tərəfdar və davamçılarından boğaza yığılmışam. Sizinlə sülh edənlərlə mən də sülh edirəm. Sizinlə savaşanlarla mən də savaşıram. Sizi sevənləri mən də sevirəm. Sizə düşmən kəsilənlərə mən də düşmən kəsilirəm. Allah sizinlə dostlarınızı mənə tanıtdırdı və bununla da mənə izzət verdi. Allah düşmənlərinizə qarşı mövqedə durmağı mənə nəsib etdi. Məni bütün bunlara layiq görən Allahdan hər iki dünyada sizin yanınızda olmağımı istəyirəm. Allah hər iki dünyada məni sizin yanınızda sabit qədəm və sidqlə addımlayanlardan etsin. Sizin Allah yanında çatdığınız uca zirvələrə çatmaq istəyirəm. Sizin qanınızı yerdə qoymayan, gətirdiyiniz haqq sözlə zühur edən hidayət imamı ilə birlikdə işinizi tamamlamaq istəyirəm. Allaha ant verirəm sizə və sizin uca şəninizə ki, müsibətinizə yandığımı xatir məni də sizin müsibətinizi yaşayanlar kimi ucaltsın. Siz elə böyük müsibət yaşadınız ki, Allahın dini və bütün xilqət aləmi elə bir müsibət görməmişdir. İlahi, bu yerdəcə məni salamladığın, mehriban olduğun və bağışladığın bəndələrdən qərar ver. İlahi, həyatımı Peyğəmbər və Əhl-i Beyt həyatı et. İlahi, ölümümü Peyğəmbər və Əhl-i Beyt ölümü et. İlahi, bugün Aşura günü Əməvi nəsli, ciyər yiyən qadının oğlu, lənətlənmişin oğlu lənətlənmiş bayram tutdu. Peyğəmbər harda olsa, hara qədəm qoysa, sən də, o da onları lənətləmişsiz. İlahi, Məhəmməd və Ali Məhəmmədi xeyir bərəkətinlə ucalt. İlahi, nə Əbu Süfyana, nə Muaviyyəyə, nə də Yezidə rəhm et. Onlara olan lənətin heç kəsilməsin. İlahi, bugün Ziyad ilə Mərvanın da nəsilləri Hüseynin qətlinə sevindilər. Aman onların əlindən, əzabları heç bitməsin. İlahi, mən isə bugün və bu yerdə həmişə olduğu kimi onlara qarşı çıxaraq, onları lənətləyərək huzuruna gəlmişəm. İlahi, Peyğəmbər və onun Əhl-i Beytinin məhəbbəti ilə qapına gəlmişəm. İlahi, Məhəmməd və Ali Məhəmmədi xeyir bərəkətinlə uzaldı. İlahi, Peyğəmbər və Əhl-i Beytə zülmü rəva bilən ən birinci zalimdən bu yolun ən son yolcusuna qədər heç bir zalıma rəhm etmə. İlahi, Hüseynlə savaşanlara, onlara qoşulanlara, onların yolunu gedənlərə və onlarla razılaşanlara rəhm etmə. Onların hamısına lənət et. Ya Əbə Əbdillah, sənə və sənə fədə olan ruhlara salam olsun. Allahın əbədi salamı olsun sizə. Nə qədər ki varam, nə qədər ki gecə gündüzlə əvəz olunur, məndən sizə salam olsun. Allah bu ziyarətimi sonuncu ziyarət qərar verməsin. Salam olsun Hüseynə, Hüseynin oğlu Əliyə, Hüseynin övladlarına, Hüseynin yavərlərinə. İlahi, mənim bədduamla ən birinci zalıma xüsusi bir lənətə düşar et. Onun ardınca ikinci, üçüncü və dördüncü zalımı da öz lənətinə qərq et. İlahi, Yezidə də lənət et. Ubeydullah İbni Ziyad, Mərcanənin oğlu, Ömər İbni Səd, Şimr, Əbu Sufyanın soyu,
Ziyadın və Mervanın nəsilləri də qiyamətə dək sənin lənətinə gəlsinlər. İlahi, müsibətlərinə şükür edənlərin həmdi ilə sənə həmd olsun. İlahi, qəmimin əzəmətinə görə sənə həmd edirəm. İlahi, qiyamət günü Hüseyni şəfayətçim et. İlahi, qoy mən də sənin dərgahında Hüseyn və özlərini ona fəda edən yavərləri ilə birlikdə səbat və sidqlə addımlayanlardan olum.